Cənubi Koreyanın paytaxtı Seulun hava limanında işçilər rus turistlərini fahişə bilib sərhəddən buraxmayıblar. Big Az'ın Lenta.ru'ya istinadən verdiyi xəbərə görə bu barədə Maş Telegram kanalı bildirib. Kanalla dərc olunan kadrlarda qız digər Rusiyalılarla birgə gömrükdə saxlanılaraq zirzəmiyə göndərildiyi danışılır. Turistlərin bütün sənədləri qaydasında olsa da onları deportasiya ediblər. Qızlardan birini elə dərhal təyyarəyə mindirib, digərlərini isə bir neçə gün zirzəmidə saxlayıblar. Xatırladaq ki, sentyabrda Bangkok havalimanında Britaniyalı bloger və model pasportunda bir neçə səhifənin olmadığı üçün tarakanlarla dolu kamerada saxlanılıb.